Rezidentlik sertifikatını artıq daha sürətli və daha rahat əldə etmək olar. Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən daimi nümayəndəliklər, əcnəbilər və vöyün olmayan fiziki şəxslər istisna olmaqla rezidentlik sertifikatları vergi ödəyicilərinə avtomatik qaydada təqdim edilir. Onlayn qaydada təqdim edilən ərizəyə bütün zəruri məlumatlar daxil edildikdən sonra sənəd vergi ödəyicisi tərəfindən təsdiqlənib göndərilir. Rezidentlik sertifikatı bir neçə dəqiqə ərzində vergi ödəyicisinin hesabında daxil olanlar bölməsində məktub şəklində əks olunur. Bu yenilik vergi ödəyicilərinin vaxtına qənaət etmək və inzibatçılığı daha da sadələşdirmək məqsədi daşıyır. İnternet Vergi İdarəsində xidmətlər bölməsində yerləşən rezidentlik sertifikatı barədə məlumat hissəsi vasitəsilə qısa məlumat əldə etmək və ya sertifikatı PDF formatında yükləmək də mümkündür. Avtomatik təqdim olunan sertifikatlar QR kodla təmin edilir. Bu isə sənədin həqiqiliyini yoxlamağa imkan verməklə yanaşı əlavə möhür və ya imza tələbini aradan qaldırır. Daha sürətli, daha rahat, daha şəffaf xidmət. Rezidentlik sertifikatı artıq elektron və avtomatik qaydada sizin üçün əl çatandır. Şəffaf dövlət naminə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti.